Tuğda Qastronomiya Mərkəzinin açılması nəzərdə tutulur. Dövlət Turizm Agentliyinin sədr müavini Azadə Hüseynova Azərbaycanın qastroturizm perspektivləri mövzusunda keçirilən tədbirdə bildirib ki, işğaldan azad olunmuş ərazilərdə turizmin inkişafı istiqamətində işlər görülür. Sədr müavini qeyd edib ki, bu il Şuşada kulinariya günləri də keçiriləcək. Həmçinin ölkəmizdə unudulmaqda olan yeməklərdən ibarət marşrutlar hazırlanır. Əvvəlcə pilot olaraq 2-3 turun təşkili nəzərdə tutulur. Bundan sonra artıq həmin turlar biznesə açıq olacaq ki, bundan sonra ölkəyə gələn turistlər nəinki Azərbaycanın hamı tərəfindən bilinən yeməklərini, eyni zamanda unudulmaqda olan yeməklərimizi də dada bilsinlər. Qastronomiya ilə də bağlı, bəli, artıq İpək Yolu adlı bir marşrutumuz hazırdır. Şamaxıda belə bir tədbirin keçirilməsini planlayırıq və həmin tədbirdə bütün türk dövlətləri, yəni iştirakı nəzərdə tutur, artıq səfirliklərlə də işə başlanılıb.